Hər vaxtınız xeyir olsun. Studiyada mən İsmail İslamoğlu Kanal 13-ün həftəlik icmal buraxılışından hər birinizi salamlayıram. İndi isə keçək xəbərlərimizə. Əli Həsənov təhqir və söyüşlərin onunla əlaqələndirilməsi cəhdini təxribat adlandırıb və bu barədə geniş müsahibə verib. Azərbaycan Prezidentinin İctimai-Siyasi Məsələlər üzrə Köməkçisi Əli Həsənov sosial şəbəkələrdə milli mənəvi-əxlaqi dəyərlərə zidd kampaniyanın həyata keçirilməsində Azərbaycan hakimiyyətinin və özünün adının hallandırılmasına münasibət bildirib. Əli Həsənov deyib ki, son günlər virtual şəbəkələrdə milli mənəvi-əxlaqi dəyərlərə zidd, söyüş və təhqir dolu şərhlər çıxışların təşkili ilə bağlı Azərbaycan hakimiyyətinin və şəxsən öz adının hallandırılması cəhdləri təəssüf doğurur. Əli Həsənov daha sonra bildirib ki, yox, əgər bu iddianı irəli sürənlər məni söyüş kampaniyasına qarşı ictimai müqavimətin təşkil olunmasına görə hədəfə götürürlərsə, onda onu da bilməlidirlər ki, hakimiyyət nümayəndəsi kimi bu bilavasitə mənim vəzifə səlahiyyətlərimə aid məsələdir. Söyüş kampaniyasını təşkil edənlər ciddi ictimai qınaqla qarşılaşdıqlarına və bütün cəhdlərinin iflası uğradığını anladıqlarına görə indi məsuliyyəti öz üzərlərindən atmağa və kənarda günahkar axtarmağa çalışırlar. Adil Əliyevin xarici mafiyoz qruplarla əlaqəli olduğu bildirilir. 31 mart günü Almaniyanın Köln şəhərində İlhamla irəli tədbiri keçirən deputat Adil Əliyev və onun Azərbaycandan gəlmiş bir neçə idmançıya başçılıq edən Güloğlan Cabbarov Almaniyanın kriminal polisi tərəfindən istintaqa cəlb edilib. İstintaq həmin tədbirdə iştirak edən Rauf Babayev və Rövşən Qəmbər adlı həmyerlimizin bu iki şəxs tərəfindən döyülməsi səbəbilə onların polisə müraciət etməsindən sonra başladılıb. İstintaq zamanı əlavə faktlar da ortaya çıxıb. Adil Əliyevin İlhamla irəli tədbirinə cəlb etdiyi türk vətəndaşlar Almaniyada kriminal qrup kimi tanınan Osman İncörməniyə dəstəsinin üzvləridir və onlar Türkiyəli avtoritet Sedat Pekərə bağlı dəstədir. Adil Əliyev tədbirdə bu insanlarla əlində Sedat Pekərə aid bir umuddur yaşamaq və SP, yəni Sedat Pekər sözləri yazılmış şərfi tutaraq şəkil çəkdirib və özünün Facebook səhifəsində paylaşıb. Lakin istintaq ərəfəsində bu məsələ aydınlaşdıqdan sonra bu şəkli və statusu silmək məcburiyyətində qalıb. Adil Əliyev və Güloğlan Cabbarov bir neçə saat gözaltında qaldıqdan sonra xəbərdarlıq edilib və sərbəst buraxılıblar. Azərbaycan Xalq Cəbhəsi partiyası silsilə mitinglər keçirir. Daha ətraflı növbəti süjetimizdə. Azərbaycan Xalq Cəbhəsi partiyası bu həftə miting keçirib, mitinglərin davamlı olacağı bildirilir. Növbəti miting prezident seçkilərindən sonra aprelin 14-ünə təyin olunub. Qeyd edək ki, Bakı Şəhər Baş Polis İdarəsi bu dəfə mitingə 1500 adamın gəldiyini bildirir. Azərbaycan Xalq Cəbhəsi partiyasından verilən məlumata görə mitingdə 10 minə yaxın insanın iştirak etdiyi bildirilir. Kanal 13-ün rəhbəri Əziz Orucov bu həftə azadlığa buraxılıb və onun azadlığa buraxılması ATƏT-in Parlament Assambleyası tərəfindən yüksək qiymətləndirilib. Ali Məhkəmədə Kanal 13 internet televiziyasının rəhbəri Əziz Orucovun kassasiya şikayətinə baxılıb. Vəkili Cavad Cavadov açıqlamasında bildirib ki, Hakim Əli Seyfəliyevin sədirliyi ilə keçirilən prosesdə Əziz Orucovun ittiham edildiyi qanunsuz sahibkarlıq maddəsinə xitam verilib və bu epizod üzrə günahı olmadığı bildirilib. Cinayət Məcəlləsinin 308.2-ci maddəsi üzrə ittiham 308.1-ci bəndə tövsiyə edilib. Əziz Orucova 3 il sınaq müddəti olmaqla şərti cəza verilib. Əziz Orucov özü prosesdə iştirak etməyib. Artıq saxlandığı tədricxanadan azadlığa buraxılıb. Qeyd edək ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Əziz Orucov 6 il müddətində azadlıqdan məhrum edilmişdi. Cəlləbad sakini Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümovdan şikayətçidir. Biz Zahara müraciət eləmişik. Dəfələrlə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin 142 çağrı mərkəzinə müraciət eləmişəm. Mənim bildirirlər, deyildi, 15 gün ərzində şikayət və baxılacaq, heç baxılmır. Mən üzümü buradan tuturam Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiə Naziri Səlim Müslümova. Sənin vicdanın yoxdur, Səlim müəllim. Qeyrətin yoxdur, az bizim kimi əllərdən istifadə elə. Özvə villa tik. Gec-tez bunlara görə cavab verəcəksiniz. Biz evin içində acından öldük. Komissiya alıb gəlib bizim şəraitimizə baxa bilərlər. Qaldığımız yerdə qaz idarəsinin binasıdır. Biz dərdimizi kimə deyə? Sənin kimi qudurğan məmurlar, sənin Müslümov, bizim kimi əlləri incidirlər. Kimə deyə biz dərdimizi? Mən buradan üzümü tuturam bir Azərbaycan vətəndaşı kimi. Beləncə açana qədər biz yaşayacaq. Nədir Səlim Müslüm kimi nazirlər incidirlər bizi?
Bu həftəlik bu qədər. Növbəti həftə icmalında görüşənə dək sağ olun, salamat qalın. Studiyada mən İsmail İslamoğlu idim.